Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin təşəbbüsü və təşkilatçılığı, Azərbaycan Qızıl Aypara Cəmiyyətinin, Beynəlxalq Qızıl Xaç Komitəsinin dəstəyi ilə iyunun 1-də Ağdam rayonunun Quzanlı qəsəbəsində min təhlükəsizliyinə dair maarifləndirmə təlimlərinə başlanılıb. Uşaqların Beynəlxalq Müdafiəsi günündə keçirildiyi üçün təlimlərə ilk növbədə məcburi köçkün məktəbləri cəlb ediliblər. Azərbaycan Qızıl Aypara Cəmiyyətinin və Beynəlxalq Qızıl Xaç Komitəsinin Yüce ixtisaslı təlimçiləri onlara mina təhlükəsindən qorunmağın, risklərdən uzaq olmağın vacibliyini simulyativ oyunlarla izah edib. Konkret vəziyyətlərdə təhlükəsiz davranışın üsul və qaydalarını öyrədiblər. Təlimləri uğurla başa çatdıran məktəblilərə Qobu Park yaşayış kompleksində yerləşən Xarəb bülbül sənət mərkəzinə çalışan məcburi köçkünlər tərəfindən hazırlanmış hədiyyələr təqdim edilib. Mina təhlükəsinə qarşı müdafiə təlimləri iyunun 2-sində Tərtər, iyunun 3-ündə Füzuli rayonlarında davam etdiriləcək. Təlimlərə müxtəlif yaş və peşə kateqoriyaları üzrə seçilmiş əhali qrupları cəlb ediləcək. 3 sessiyadan ibarət olacaq. Hər bir təlimin iştirakçıları risklər və təhlükəsiz davranış haqqında maarifləndiriləcək. Onlara fərqli mina növləri, müharibənin partlayıcı qalıqları və əldə qayırma partlayıcı qurğular barədə məlumat veriləcək. Minalardan və müharibənin partlayıcı qalıqlarından qorunmaq qaydaları öyrədiləcək. Bu üç qurumun birgə, yəni Dövlət Qaçırğın Kom, Azərbaycan Qızıl Aypara Cəmiyyəti, Beynəlxalq Qızıl Xaç Komitəsinin birgə həyata keçirdiyi bu təlimlərdə əsas məqsəd ee insanların yani o işgaldan azad olmuş ərazilərdə yerli əhalənin ee təsadüfi hallarda e, minanla üzləşmə üzləşməmələri üçün maarifləndirmə işi həyata keçirilir. Çünki e, düşmənlər e, çox ərazidə minalar basdırılıblar və e, əsas məqsəd odur ki, lazımı olmadan, e, dövlət rəsmilərinin icazəsi olmadan e, o insanlar e, ərazilərə səfər etməsinlər yalnız o dövlət qurumlarının məsləhət gördüyü ərazilərdə onların həyatı təhlükəsiz ola bilər və buna görə də bu maarifləndirmə işləri hökmən görülməlidir. Xatırladaq ki, Dövlət Komitəsi 2019-cu ilin aprel və sentyabr aylarında Qarabağın işğaldan azad edilmiş ərazisində, hazırda Tərtər rayonunun inzibati vahidi olan Şıxar kəsəbəsində, 2020-ci ilin sentyabr ayında isə Ağdam rayonunun Quzanlı kəsəbəsində ilk yardım göstərilməsi üzrə təlimlər təşkil edib. Maarifləndirici xarakter daşıyan, praktik məşğələlərdən ibarət olan və iştirakçılar tərəfindən müsbət qarşılanan mülki müdafiə təlimlərinin Digər rayonlarda da keçirilməsi nəzərdə tutulub.